Sabahınız hayır olsun. Hoş gördüm Mehmetler. Lider TV'nin efirinde Sinsiyat programı canlı efirde öz işine başlayır. Bugün stüdyamızın konağı Muasir Diagnostika Klinikası'nın oftalmologu, Türk Cumhuriyeti Oftalmologlar Derneği'nin üzvü oftalmolog Aygün Nebiyeva'dır. Sabahınız hayır olsun. Hoş geldiniz Aygün Hanım. Sağ olun. Teşekkür ederim ki teklifimizi kabul ettiniz ve bugün bizim stüdyamızdasınız ve konağımızsınız. Bu yarım saat arzında inanırım ki tamaşaçılar kanalı değişmeyecek. Bize bakacaklar ve Mehmetlerim eğer bizim konağımızın Konağımıza sualınız olacaksa canlı efire koşulabilirsiniz. Telefon numaramız 510-38-04. Buyurun siz de salamlayın tamaşaçılarımızı. Ben de herkese salamlayıram ve bugünkü mevzumuzda oftalmoloji problemlerden ve çok aktual olduğu için pediatrik oftalmologiyadan ben bahsetmek istiyorum. Bəlim. Bugünkü mevzumuzda. Ama buna bakmayarak siz ümumi oftalmologsunuz, düzdür mü? Bəli, bəli. Bizim klinikamızda yani her yaşlı hastalara bakılır. Sadece aktual olduğu için bugün biz uşaq mövzusunu seçtik. Ve uşaqlarda, eğer uşaq mövzusunu seçtiyse, uşaqlarda oftalmoloji muayenenin önemi nədədir, doktor? Demek ki, uşaqlarda oftalmoloji muayenenin önemi en başlıcası erken diagnostikadır. Nəzərdə çatdırım ki, tibbin en büyük uğuru bütün hastalıkların erken diagnostikasıdır. Çünkü hem müalicənin, cerrahi müdaxilənin effektivliği məhz bundan asılıdır. Yani bütün hekimler sözsüz ki, hastalığı ne kadar erken aşkara çıxararsa, onun bir uğurudur. Bəli. Ve ona göre de uşaqlarda ise xüsusilə açıkçası dediğim ki büyük yaşlı şəxslər yani müraciət edən zaman onların bir şikayetleri olur. Yani açıq şekilde onlar öz şikayetlerini bildirirler. Gözümdə zayıflık var, gözümdə ağrı var, sulanma var, ağrının karakteri vs. Ama uşaqlarda ise durum bir qədər başqadır. Yani onlar öz şikayetlerini açıq bizə bildirmirlər. Ona kadar biraz yaxınlaşma uşaqlara farklı olur. Bir de bir şey deyim size ki, uşaqları müayinə edən zaman həkimdə çok büyük səbir olmalıdır, sözsüz ki. Ondan başqa, mesela... Uşaqların ümumiyyətli işləməyi çok çətindir. Bəli, çok çətindir. Onu bütün həkimlər bilir, təsdiqləyə bilərlər. Bunun için həkimdə büyük səbir olmalıdır. Bəli. Ondan başqa uşağın yəni, qəbul edilməsi, otaqda mesela müəyyən bir rəngarəngliyi olmalıdır, al-alvan olmalıdır ki, uşaqlar için bu önemli bir şeydir, marağını cəlb etmək üçün. Bəli. Bir de bir şey nəzər çatırım ki, valideynler en çok uşaqlarda ümumi pediatrik muayenelere ve nevroloji muayenelere daha çok kaçırırlar. Düzdür, bu düzgün bir yaxınlaşmadır. Yani her bir uşaq rutin olarak ümumi pediatrik muayeneden keçməlidirlər. Ve həmçinin ehtiyac olan halda nevroloji muayenelerden. Ama ben istərdim ki, valideynler nəzərini çatırım ki, bu rutin muayeneleri oftalmoloji muayenelerinde əlavə etsinler. Çünkü uşaqlarda çok gizli halde giden hastalıklar olur, göz qüsurları olur ve onun sonra da müalicəsi çok çok çetinleşir. Ona göre çok önemlidir vaxtında oftalmoloqa müraciət etmək. Sözsüz ki uşaqlarda önce qeyd etdiyim kimi şikayet olmadığına göre yani valideynler gec müraciət edirlər bize. Sadece ben hamı nəzərinə çatdırım ki uşaq doğduğu andan itibaren onun davranışına baxışlarına, göz hərəkətlərinə valideyn çox diqqətli olmalıdır. Məsələn, 4 aylığında uşaq artıq hər bir şeyə reaksiya verməlidir, normal bir reaksiya verməlidir. Hər hansı bir göstərilən əşyaya təqib etməlidir, onun daha rəngli bir şeyə əl uzatmalıdır və s. Bu şeylərdə problem olarsa, valideyn hiss edərsə mütləq həkimə müraciət etməlidirlər. Sözsüz ki, andan gəlmə qüsurlar var, hansı ki glokoma, andan gəlmə katarakta bu xəstəliklər yəni deyək, klinik təzahürü çox qabarıq olur. Bəli. Yəni uşaq doğular ki, məsələn, andan gəlmə glokomada bir gözün ölçüsü, tap bir gözdə varsa glokoma, digər gözün ölçüsündən fərqli olur. Yəni ilk uşağın müayinəsində bu çox nəzərə çarpır. Və ona görə oftalmoloqa müraciət olunur və onun vaxtında tədbir görülür. Digər bir patologiya isə andan gəlmə katarakta. Hansı ki bunların da erkən diaqnostikası çox önəmlidir. Çünki katarakta özü əslində elə bir xəstəlikdir ki, uşağın görməsini çox təsir edir. Yəni onun erkən, hətta katarakta əgər müşahidə olunarsa, diaqnoz dəqiq qoyularsa, onun həyatın ilk həftələrində cərrahi əməliyyatla götürülməlidir. Bu mümkündür. Bəli, bəli, əlbəttə ilk həftələrində. Çünki gözümüzün şüa keçirici mühitləri var. Bəli. Öndə buynuz qışadır, ortada bilur və şüa var cisim. Və bütün əşyalardan çıxan şualar gözümüzə düşür və o şua sınırıcı mühitlərdən keçərək gözümüzün dibində onun əksi alınır. Və bu şua keçirici mühitlərin hər hansı birində bir bulanma, problem olarsa, o zaman görmədə artıq gerilmə olur. Yəni inkişafa da bu təsir göstərir. Ona görə yəni ayrı olunan katarakta diaqnozu qoyuldu, həmən uşaq əməliyyat olunmalıdır.
Aykan, bəs körpələrdə və erkən yaşlı bu uşaqlarda göz müayinəsi bu necə aparılır? Aha, göz müayinəsi bayaq qeyd etdiyim kimi əvvəla uşağın sözsüz ki qəbulu. Uşağın qəbulu üçün mühüm bir hazırlıqlar olmalıdır. Otağın dediyim kimi al-əlvan olması və s. Hətta lazım olarsa həkim axalatını belə çıxarmalıdır uşaqların müayinəsində. Bəli, uşaqlar çox axalatı ümumiyyətlə qorxurlar. Çünki həkim xəstə bariyerini aradan götürmək üçün. Ondan başqa sözsüz körpələrdə müəyyən bir sən qucağı alırsan, gəzdirirsən ki, bir ünsiyyət yaratmaq üçün. Amma 3 yaşından yuxarı uşaqlarda isə bəsit suallar verib müəyyən bir diyalog yaradılır. Yəni, uşaqlarla ünsiyyət qurulur ki, müayinə bir qədər asanlaşdırılsın. Yəni, açıq uşaqlarda müayinə biz böyüklərdə apardığımız testlər və s. onların cavablarını biz adekvat olaraq alırıq. Amma uşaqlarda isə bu bir qədər çətin olur. Ona görə də diqqətli olmaq lazımdır hər bir halda. Deməli, klinikamıza gələn hər bir uşaq xəstələrə tam oftalmoloji müayinə biz aparırıq. İlkin növbədə nə edirik? Uşağın elə içəri girəndən etibarən çıxana qədər göz hərəkətlərini izləyirik. Reaksiyasını, davranışını, hər bir şeyini nəzarət edirik. Göz ölçülərini götürürük. İlkin müayinəmizin başlıcası budur. Və onu da qeyd etmək istəyirəm ki, bizim klinikamızda 0 yaşdan etibarən bütün uşaqlara refraktiv ölçülər dəqiq təyin olunur. Yəni, həkimlər özləri bilirlər ki, uşaqlarda refraktiv ölçülər almaq, yəni hipermetropiya, miyopiya, astigmatizm qüsurlarının ölçüləri bilmək üçün çox çətinlik çəkirik. Uşaqlar qışqırır və s. Amma bizim müasir diagnostika klinikamızda bunu çox asanlıqla həyata keçirə bilirik. Müəyyən bir məsafədən uşağa yaxınlaşmadan onun ölçülərini ala bilirik. Bu belə. Deməli, ondan sonra keçirik biz görmə itiliyinin təyininə. Sözü körpə uşaqlarda bu bir qədər çətin olur. Yəni, uşaq cavab vermir və s. Ona görə müəyyən bir alternativ metodlardan istifadə edərək təxmini görmə qabiliyyətini, görmə necə faiz olduğunu təyin edirik. Amma 3 yaşdan yuxarı uşaqlarda, artıq danışma qabiliyyəti olan uşaqlarda isə çox asanlıqla biz onun görmə faizini təyin edirik. Sonra növbəti bizim addımımız gözün, bayaq qeyd etdiyim kimi, uşaq sınırıcı mühitlərin şəffaflığını kontrol etməkdir. Bunun üçün biz bəbəyə yenəldən dərmanlardan istifadə edərək torlu qışlanın müayinəsini aparırıq. Hər hansı bir qüsurun olmamasını, məsələn, ananın hamiləlik zamanı keçirdiyi bir xəstəliklərdən hətta göz dibində bir qüsurlar meydana çıxa bilər. Və bu da sözsüz ki, görmə funksiyasının böyük-böyük təsirini göstərir. Məsələn, toksoplazmoz, rubella, citomegalovirus kimi viruslar öz təsirini göstərir dölə. Bu belə. Yəni, tam müayinəni biz apararaq uşaqlarda artıq öz diaqnozumuzu qoyuruq və müalicə istiqamətimizi seçirik. Mənim əzizlərim, əgər oftalmoloqa ehtiyacınız varsa, gözəl oftalmoloqa Aygün xanımın qəbuluna yazıla bilərsiniz. Aygün xanım söylədiyi kimi həm körpə uşaqları qəbul edirlər, müayinə edirlər, həm də ki, böyükləri. Ekranda gördüyünüz telefon nömrələrə zəng edib, Aygün xanımın qəbuluna yazıla bilərsiniz. Bir daha xatırladıram ki, Aygün xanım Türk Cümhuriyyəti Oftalmoloqlar Dərnəyinin üzvüdür və hal-hazırda müasir diagnostika klinikasında oftalmoloq kimi çalışır. Bizim verilişlərimizə, əgər canlı efirdə baxa bilmirsinizsə, onu da internet vasitəsilə bunu artıq edə bilərsiniz, baxa bilərsiniz. Demək, bizim saytlarımız, çox üzr istəyirəm, bizim saytlarımızı zəhmət olmasa ekranlara verədiniz. favorittv.az saytı və favorittv.com saytı. Bu saytlarda bizim verilişlərimizə baxa bilərsiniz, müəmməzlərim. Ana səhifəsini açırsınız və tapırsınız sizin səhət verilişi və lazım olan verilişləri izləyə bilərsiniz. Hətta Aygün xanımın, yəni bugünkü verilişimiz də bu internet vasitəsilə bu həmin verilişi izləyə bilərsiniz. Aygün xanım, ən çox rast gəlinən hansı pediatrik oftalmoloji problemlər olur? Ən çox bizim rastladığımız problemlər sözsüz ki, görmə qüsurları, refraktiv qüsurlardır uşaqlarda. Bir də onu nəzərinə çatdırım ki, valideynlərin hər ikisində, atada və anada görmə qüsuru olarsa, məsələn, miyopiya kimi görmə qüsuru, astigmatizm, hipermetropiya, bu 90% hallarda uşaqlarda biz onu rast gəlirik. İrsi faktor kimi keçir və bu görmə qüsuru da uşaqlarda müşahidə olunur, 90% hallarda. Ancaq tək atada və yaxud anda olarsa, bu isə 50% hallarda uşaqlarda görmə qüsuru təzahür edir. Ondan başqa, bir çox xəstəliklər var əlbəttə ki, bu barədə danışsaq çox böyük bir zamanımız alar. Vaxtı nəzərə alaraq bir qədər qısalmış və ümumiləşmiş formada mən sizi nəzərdə çatdırım. Anda gəlməm, məsələn, putoz xəstəliyi deyirik biz buna, qabaq sallanması. Bu bir qüsurdur, yəni quruluş anomaliyasıdır. Bunun da müalicəsi cərrahi yolladır, amma onun artıq yaş həddini həkim özü seçir.
Ama eğer bu görme funksiyası təsir ederse, yani göze bir bağlayıcı, yani kapak sallanmasıdır ve gözün lazım olan şaların göze düşmesinin karşısına alır. Bu zaman en erken vaxtda müayene aparılır ve kapak kaldırılır. Digər bir problem, bayaq bəhs etdiyim kimi, andan gəlmə kataraktadır, glokomadır, bu kimi xəstəliklər ki, çox ciddi xəstəliklərdir ki, bunların belə deyək ki, uşağın görmə qabiliyyətinin yəni, etkilənməsi burada ən böyük rol oynayır. Digər bir problemlər, çəplik problemləri, onu hər kəs bilir, hər kəsə bir aydındır o. Əlbəttə, onun da növləri çoxdur, indi növbəti mövzuda deyərik biz bunun haqqında. Çəplikdir. Ondan başqa uşaqlarda məsələn yeni doğulmuşların, erkən doğulmuşların retinopatiyası deyilən bir xəstəlik var. Yeni doğulmuş deyərkən yəni vaxtından öncə doğulmuş uşaqlarda bu olur. Çünki vaxtından öncə doğulmuş uşaqlar küvestdə saxlanılır və onlara oksigen verilir. Bəli. Həmin o oksigenin yəni torbi qişaya zərərli təsiri ola bilər. Orada yeni damarlar əmələ gəlir və hətta bu gələcəkdə torbi qişanın qopmasını gətirib çıxara bilər. Yəni ancaq bir səbəb budur. Hə, bəli. Erkən doğulmuşlarda əsas yəni səbəb budur ki, oksigen təsirindən torbi qişaya toksiki təsir. Belə. Başqa dediyim kimi reflektiv qüsurlardır əsası, miopiya, astigmatizm, hipermetropiya. Bunlar da çox bizim rast gəldiyimiz problemlərdir uşaqlarda. Çəp gözlük, siz bayağı da vurguladınız. Bunun müayinəsi necə aparılır? Çəp gözlüyün müayinəsi o bir elmdir, aşağı deyim sizə. Çəplik özü ayrılıqda çox geniş bir bəhsdir. Çox müxtəlif növləri var, məsələn, daxili çəplik, xarici çəplik, buna ezotropiya, egzotropiya deyirik, hipertropiya. Onları necə seçmək olur? Onları biz müayinə əsasında, yəni gözlərin hərəkətlərini biz yoxlayaraq, kontrol edərək. Ancaq müayinə zamanı? Bəli, ancaq müayinə zamanı. Gözdən gələn işıq reflekslərinin bərabərliyi, qeyri-bərabərliyi onlara görə. Ondan başqa, məsələn, beynin ən ali bir funksiyası var. Stereopsis deyirik biz buna. Yəni görmənin dərinliyi. Yəni bunu biz kontrol edirik. Yəni bunlar hamısı bir müayinə zamanı bunları bir aşkara çıxarırıq. Ona çəpliyin diaqnostikasına bəhs etdiyim kimi öncə mütləq görmə qüsurları aradan qaldırılmalıdır. Siz ki, eynək vasitəsilə uşaqlarda bu mümkündür. Amma dediyim kimi katarakt olarsa buna ən erkən zamanda cərrahi müdaxilə. Eynəklərini təyin edirik və daimi kontrolda saxlayırıq. Məsələn, çəp gözlüyü olan uşaqlara eynək təyinindən sonra, qısa bir müddətdən sonra biz randevu təyin edirik xəstələrə. Və baxanda görürük ki, bu eynək çəpliyi nə qədər toparlayıb. Yəni, çəpliyin xüsusi bir növü var ki, akomodativ, refraktiv çəplik. Bu çəplik növlərində hətta böyük çəplik bucaqlarını belə eynəklə düzətmək olur. Bu zaman artıq sadəcə uşaq eynək taxır, yəni onun başqa uşaqlardan fərqləndirən bir tək eynəyi olur. Və 18 yaşından sonra artıq bütün gözün ölçüləri formalaşdıqdan sonra müəyyən bir əməliyyatlarla, o lazer əməliyyatlarıyla və s. eynəyi ləğv etmək olar. Və uşağın da gözlərinin düz olmasını biz sağlayırıq. Amma aç ki, əgər eynək gözün çəpliyini düzətməzsə, o zaman artıq cərrahi müdaxilə etmək lazımdır. Bəs ola bilirsin ki, uşaq misal üçün qətiyyən deyir ki, mən taxmayacam eynək. Açıqsa deyim, Lalə xanım, açıqsa deyim, bizə çox xəstələr müraciət edibdir, yəni belə. Uşaqda əgər görmə qüsuru varsa, sözsüz ki, ilk vaxtlarda onun üçün biz valideynlərə də izah edirik. Məsələn, özləri aprava çərçivə alırlar, evdə hər kəs taxır, ata taxır, ana taxır, bacı, böyük qardaş varsa, onlar taxır eləyir. Və uşaq da bunlara baxır ki, hər kəs də var. Və kompleksə düşməsin. Bəli, bu kompleksə düşmür. Bəli, bu başlayır taxır, istifadə eləyir. Hətta görməsini artdığı üçün artıq müəyyən bir zamandan sonra, öyrəşindən sonra artıq uşaq özü istəyir ki, eynək taxsın. Bu da bizim işimiz üçün çox yararlıdır əlbəttə ki. Belə, yəni problem olmur. Adətən uşağın görmə qüsuru varsa, eynəklərini normal taxa bilirlər. Aydındır. Amblyopiya və refraktiv qüsurlar. Bunlar nədir? Amblyopiya, belə deyək, göz tənbəlliyidir. Bunu daha aydın izah etmək üçün biz göz tənbəlliyi deyirik. Valideynləri başa salmaq üçün. Amblyopiya özü gözün görmə qabiliyyətinin aşağı olması, yəni korreksiya ilə aşağı olması. Məsələn, göz var ki, miop gözdür. Məsələn, xəstə gəlir, yoxlayırıq, 5% görməsi var. Amma eynəklə korreksiya etdikdə görməsi 100% qalxır. Yəni, bu artıq normal bir göz sayırıq biz bunu. Yəni, gözün görmə potensialı 100%-dir. Bəli. Amma eynəklə gözün görməsi 100% qalxmazsa, bu artıq amblyopiyadır. Amblyopiyada 10 da növləri var və dərinlikləri var. Məsələn, zəif dərəcəli amblyopiya, orta dərəcəli və yüksək dərəcəli amblyopiya var. Amblyopiyanın da müalicəsində ən önəmlisi, ən önəmli faktor yaş faktorudur.
Yəni, belə deyim sizə, 2-3 yaşında biz apardığımız ambliopiya müalicəsi nəticəsilə 10 yaşında apardığımız müalicə nəticəsi eyni olmur. Sözsüz ki, biz ambliopiya ilə mübarizə aparırıq. Hətta gərəkirsə 12 yaşa qədər, 15 yaşa qədər biz müalicələr aparırıq. Amma əldə edilən nəticə, yəni uşaqkən daha çox olur. Yəni, uşağın görmə qabiliyyətini qaldırmaq daha çox olur uşaq yaşlarında, erkən yaşlarda. Ona görə mən yenə də vurğulayıram ki, çox-çox önəmlidir erkən diagnostika. Bilim. Aygün xanıma canlı efirdə sual vermək istəyirsə mənimizlərim. Telefon nömrəmiz 518-04. Buyurun, zəng edin və sualınızı verin. Aygün xanımın qəbuluna yazılmaq istəyirsinizsə, müasir diagnostika klinikasına müraciət edə bilərsiniz. Birazdan bir neçə saniyədən sonra telefon nömrələri və ünvanı klinikanı görəcəksiniz. Buyurub, müraciət edə bilərsiniz. Və Aygün xanım, biz söylədik ki, yəni verilişimizin əvvəlində ki, siz təkcə balacalara yox, məhz böyüklərə də baxırsınız, düzdür mü? Bəli, bəli, bəli. Biz klinikamızda yəni hər yaşda xəstə qəbul edilir. Təbii ki, böyüklərdə də oftalmoloji problemlər ortaya çıxır. Bəli, əlbəttə. Və ən çox hansı problemlərlə böyüklər sizə müraciət edirlər? Böyüklərdə də həmçinin o da yaşı nəzərə alaraq, məsələn, cavanlarda ən çox refraktiv qüsurlar biz aşkara çıxarırıq. Bir də bir şey nəzərə çatdırım ki, bəzi hallarda xəstələr gəlirlər və görməsinin dumanlı olmağından sadəcə şikayət edirlər. Amma biz müayinə zamanı aşkara çıxarırıq ki, bunun əməlli başlı görmə qüsuru var, eynək ehtiyacı var. Yəni, belə halda biz çox rastlaşmışıq. Və eyni problem də uşaqlarda olur. Yəni, uşaqlar da, dediyim ki, heç görmələrinin zəif olmalarının fərqinə varmırlar onlar. Onlar biz müayinə zamanı. Hətta bizdə olub hallar ki, valideyn gəlib müayinəyə, baxmışıq, diagnozunu qoyduq və xahiş edir ki, uşağımız da bir baxarsız mı doktor? Biz də baxırıq və bir görürük ki, uşaqda da eyni problem, atada və yaxud anında olan eyni problem onda da var. Amma yəni uşaqdan, nə valideyn tərəfindən, nə uşaq tərəfindən heç bir şikayət yoxdur. Belə, ona görə, yəni, dedim ki, ən çox refraktiv qüsurlara biz rast gəlirik. Ondan başqa allergik xəstəliklər, məsələn, allergik konyunktivitlər, blefaritlər, quru göz sindromu zamanəmizin böyük problemi, çünki kompüterlə və s. istifadə çox olduğu üçün quru gözlə çox biz rastlaşırıq. Ondan necə qorumaq olar? Ondan qorumaq sizə belə deyim. Çox üzr istəyirəm, bunu deyəcəksiniz, amma artıq telefon zənginiz var, tamaşaçımızı eşirək, sonra davam edərik. Sabahınız xeyr olsun, xoş gördük, buyurun. Alo. Alo. Salam, eşidirik sizi. Salam. Buyurun, sualınızı verin zəhmət olmasa. Sualınız olacaq mı? Aha, bir də zəhmət olsun, təkrar edin. Distrofiya necə? Distrofiya, atrofiya deyəsinin dizgəndi xəstəliyi. Aha, bəli. Sualınız nədir sizin? Siz müalicə almışsınız? Bəli, xanım, müalicə almışam. Və indi şikayətiniz nədəndir? Məni torlu qışada, deyirəm də, distrofiya, atrofiya deyəsinin dizgəndi xəstəliyidir. Yox, yəni... Başa düşdüm, yəni sualınız nədir sizin, sualınız? Mənim sualım var ki, ona görə görmə zəyət görürəm də. Görmə problemi var, düzdür mü? Aha. Həlməsi yaxşı işlə bilmirəm, cəzə aydından. Siz yenidən müayinə olmaq istəyirsiniz? Həlməsi istəyirəm ki, elə bir gözünün... Müalicəniz var, yoxsa yox? Aha. Görməsinə kömək eləmək üçün də. Sağda solda mənim gözündə görmə var, düz qabaqda görə bilmirəm, ona görə zəng eləmişəm ki. Aydındır, təşəkkür edir sağınız üçün. Mən başa düşdüyüm qədər, bəli. Müalicə olundu mu bu? Sözsüz ki, xəstəyi biz tam kontrol edib, onun diagnozunu dəqiqləşdiririk. Nəzərə çatdırım ki, torlu qışanın problemləri çox böyük bir bəladır, açıq deyim sizə. Ən çox da bir degenerativ xəstəliklər olarsa. Nədən yaranır bu xəstəlik? Onlar genetik ola bilər, genetik, qohum evliliyindən ola bilər torlu qışa problemləri. Digər bir növləri də var, əlbəttə ki, məsələn, şəkər xəstələridir, onların göz dibində torlu qışasında xəstəliklər biruzə verir. Məsələn, çox önəmlidir şəkər xəstələrinin vaxt-vaxtında oftalmoloq müayinəsindən keçməsi. Hətta endokrinoloq və oftalmoloq müayinəsi paralel olaraq getməlidir şəkər xəstələrinə. Çünki orada göz dibində qan sızma olur və s. Onu da erkən aşkar etmək lazımdır ki, lazım tədbirlər görülsün. Vaxtında lazer prosedurası aparılır və yaxud gözün daxilində avasin inyeksiyası aparılır ki, görmənin müəyyən qədər qoruyub saxlamaq üçün. Başqa digər deyim sizə, degenerativ xəstəlikləri gəldikdə isə bunlarda əlbəttə ki, anda gəlmə patologiyalarda çox torlu qışı xəstəlikləri var ki, elm bunların qarşısında bir qədər acizdir. Və belə deyək də, onun yaratdığı fəsadların hətta belə hallarda qarşısı alınır. Yəni, görmənin get-gedə tutaq, sözsüz ki, birinci addım
problemi baxırıq biz, ciddi bir tork şaxı hastalığıysa birinci adım olan bir görmeni saxlanmaqdır. Bəli. Məsələn, xəstəlik nəticəsində göz dibinə, gözün görmə mərkəzinə maya yığılarsa, qan sızma olarsa və s. onun üçün məyən tədbirlər görülür. Və o zaman da görmənin stabil saxlanması nail oluna bilər. Amma bu xəstəlik varsa tam elə bil ki, görmə qabiliyyəti itirə bilərmi? Bəli, görmə qabiliyyəti itə bilər və bir də onu deyim ki, yəni, tam bunun heç vaxt normal, tam 100% görməsini bərpa etmək. Həmin tamaşaçıya müraciət edib demək istəyirəm ki, Aygün xanımın qəbuluna yazılın və müasir diaqnostika klinikasına üzünüzü tutun, gəlin müayinədən keçin və inşallah ola bilsin ki, Aygün xanım sizə köməkliyi göstərər. Sabahınız xeyir olsun, buyurun, eşidirik sizi, canlı efirdəsiniz. Salam, zəhmət olmasa televizorun səsini alın, çox xahiş edirəm və sonra sualınızı verin. Bu, soyuq körlüğü deyirəm, bir xəstəlik var, soyuq körlüğü. Bəli. Gecə görməsi dəyib olurlar da. Bəli. Bu xəstəliyin malicəsi var mı? Onunla bağlı sağlamı cavablandırdım. Təşəkkür edirik sağlınız üçün. Deməli, toyuq körlüğü, belə deyək, retinitis pigmentosa adlanır, elmi adı bunun. Bu da torq işığının hüceyrələrində müəyyən bir degenerativ proseslər, dəyişikliklərin olması ilə özünü gözə verir. Çox heyif ki, retinitis pigmentosanın malicəsi hələ yoxdur. Düzdür, müəyyən bir işləmlər aparılır və bir də toyuq körlüğü yəni, tam görmə itərsə, məsələn, müəyyən bir əməliyyatlar ki var, biz Azərbaycanda həyata keçirilmir, gözün daxilində kameralar yerləşdirir və s. ki, onunla müəyyən qədər ağara görmə və s. xəstənin özünü idarə edə biləcək qədər görmə sağlanır. Amma işləmlər gedir. Yəni, mən inanıram ki, oftalmologiyanın bu cür sürətli inkişafında 3 ilə, 5 ilə, 10 ilə yəni, bu xəstəliklərində maliyyəsi üçün bir yöntəm tapılacaq. Aygün xanım, mövzudan kənar bir sualım olacaqsa, amma bilmirəm, bu suala oftalmologlara vermək lazımdır. Bu sadəcə olur, sizdən soruşum. Demək, bizim bir işçimiz bir-iki rəngi seçə bilmir. Yəni, ən əsas da bilirsiniz, sarıdır, yaşıldır, mavidir, bu rəngləri görə bilmir. Bəli, bəli. Bu problem sırf oftalmoloji problemdir, yoxsa... Bəli, oftalmoloji problem deyirik, bu da yəni andan gəlmə qüsurlara aiddir, bəli, yəni rəngləri seçə bilməməsi. Yəni, buna da bizim edəcək bir, necə deyim, müalicəmiz konkret deyim ki, bir dərman istifadə eləsin və bunu bərpa olunsun, elə bir şey yoxdur. Amma... Yəni, oftalmologa müraciət edib ən azından müayənədən keçir. Çünki bir çox insanı o deyəndə, hətta mən də belə inanmırdım. Dedim ki, necə yəni görmürsən? Olur, olur, bəli, bəli. Deyir, hə, mən 2-3 rəng var ki, mən onları seçə bilmirəm. Hamısını qaradır görürüm, məsbə bu 3 rəngi. Rəng doğusunun anomaliyasıdır, bəli. Amma bu, yəni, anadan gəlmə bir problemdir. Doktor, hansı digər problemlərlə böyüklər sizə üst tuturlar? Böyüklərin, dediyim kimi, yaş həddinə biz sözsüz ki, nəzər salırıq. Yaşlılarda ən çox, məsələn, 40 yaşdan keçdikdən sonra prezbiyopiya müşahidə olunur, o da yaxından zəif görmə. Bu da bir ciddi bir xəstəlik deyil, sadəcə eynək korreksiyasından biz bunu həll edirik. Sadəcə xəstə eynək taxır və eynəkdən azad olmanın da müəyyən üsulları var, metodları var. Əgər xəstələr maxlanarsa, zəng eləsinlər və maniyaya gəlsinlər. Daha ətraflı məlumat almaq üçün. Digər bir ciddi şeylər əlbəttə ki, şəkərli xəstələrdir, qan təzyiqi olan xəstələrdir ki, hansı ki, göz dibinə, torluq işaya çox-çox bir qüsurlar verir. Daha bir sual, yəni tez-tez belə rastlaşırıq biz bu sualını. Deyirlər ki, mənim göz təzyiqim var. Belə bir şey varmı, doktor? Belə bir diaqnoz varmı? Bəli, belə bir diaqnoz var. Göz təzyiqim... Özü də çox geniş bir mövzudur. Biz buna glaukoma deyirik. Glaukomadır bu xəstəliyin adı. Buna səbəb nədir? Nəyə görə bu xəstəlik? Səbəb deyim sizə, glaukomada səbəb ilkin olaraq genetik keçir. Yəni, glaukomanı genetik xəstəlik biz sayırıq. Ondan başqa müəyyən bir stres faktorlarıdır ki, bu da öz təsirini göstərə bilər. Və glaukomanın özünün də növləri var. Yəni, anadan gəlmə glaukoma var, sonradan... təzahür edən qlaukoma var. Ondan başqa gözümüzün bucağı var, yəni anatomik quruluşunda. Həmin o bucağın darlığından və yaxud açıqlığından, bağlılığından asıl olaraq qlaukomanı biz klasifikasiya edirik və həmçinin də malicədə və cərrahi əməliyyatlarda da bunun çox-çox önəmlidir bizim üçün. Məsələn, qapalı bucaqlı qlaukomalarda daha çox önəm verilir cərrahi əməliyyata. Çünki dərmanlar yetəri qədər göz təzyiqini normal qaydaya salmır. Qlaukoma xəstəliyində də, söylədiyim kimi, erkən diagnostikada, yenə mən ona gəlirəm, çox vacibdir. Çünki qlaukoma xəstəliyi gözün sinirinin xəstəliyidir, görmə sinirinin xəstəliyidir. Tədricən görmə sinirinin hüceyrələri məhv olur.
yəni gözdə olan yüksək təzikdən görmə seviyyəcəyləri məhvulur və bu da tam körlüğa gətirib çıxarır. Vaxtında tədbir görülərsə, biz xəstələrə dərmanlar təyin edirik, təzyiqi aşağı salmaq üçün və daimi kontrolda saxlayırıq xəstələri. Necə ki, qan təzyiqi olan xəstələr olur, daimi kontrolda olurlar, hər gün yəni, dərman qəbul edirlər, eynən də göz təzyiqində. Və vaxtaşır kontrollarda baxırıq biz. Əgər dərman təzyiqi normaya saxlayırsa və sözsüz ki, ən vacib olanı görmə sinirli müayinəsidir, görmə sinirli müayinəsində əgər vəziyyət stabil gedirsə, xəstəyi sadəcə dərmanla biz saxlayırıq, belə deyək. Ancaq dərman tökə-tökə xəstənin təzyiqi qalxarsa, o zaman artıq cərrahi müdaxiləyə biz keçirik. Çünki əsas vacib olan görmənin qorunub saxlanmasıdır. Bəli. Doktor, təşəkkür edirəm. Minnətdaram. Faydalı məsləhətləriniz üçün minnətdaram. İnanıram ki, bizə baxan tamaşaçılar yetərincə məlumat aldılar və sizin klinikanıza mütləq müraciət edəcəklər. Bir daha xatırladırım. Doktor müasir diaqnostika klinikasında çalışır və Doktor Türk Cümhuriyyəti Oftalmoloqlar Dərnəyinin üzvüdür. Bax, belə mənim əzizlərim, ekranda gördüyünüz telefon nömrələrə mütləq zəng edin və Aygün xanımın qəbuluna yazılın. Ən azından müayinədən həm özünüz keçin, həm əzizləriniz, həm də ki, evladlar. Bəli, ən azından mütləq oftalmoloji müayinədən keçməlisiniz. Mən nəzər çatdırmaq istəyirəm ki, uşaqlarda dediyim kimi pediatrik müayinə, nevroloji müayinələr aparılır və oftalmoloji müayinə rutin olaraq aparılmalıdır. Bəli. Çünki hətta xəstələrin uşaqlarda bir gözü zəif olur, digər gözü yaxşı olur. Aha. Bu da məsələn amblepiya gətirib çıxarır. Bəli. Ona görə də hansı gözün zəif olması mütləq araşdırılmalıdır. Uşaq onu hiss etmir. Çünki iki gözü ilə baxır ona görə. Təşəkkür edirəm doktor. Minnətdaram. İnanıram ki, növbəti verilişlərimizdə də mütləq sizinlə bir daha görüşəcəyik. Çox sağ olun. Mənim Mən Lalə sizinlə sağollaşmıram, çünki reklamlardan sonra ikinci saatımız davam edəcək. Gözünüz bizdə olsun, kanalı dəyişməyin.